Allahın salamı olsun sizlərə, dəyərli izləyicilərim. O ki, hər gün yığırsınız məni ki, o tam stolun üstündə padmayak. Yoxdur da bir binada. Bax, bir dənə çıxıb. Əl yandımda qiymətə, pajar qiymətə 96.5 kvadrat. Qiymət də çox təcili. Gedək evimizə baxaq. Hə, Kərbəla. Liftdə lüstür. Evdə görmüşdüm, amma liftdə görməmişdim lüstür. Hə, dəyərli izləyicilərim. Deməli, mənim Xırdalanda həqiqətən ən xoşladığım binadır da bu mənim. Qardaş, həqiqəti deyirəm də. Ən sevdiyim, ən xoşladığım binadır. 96 kvadrat. Burada hamı bilir ki, padmayak yəni yoxdur. Yoxdur. Özə qiymət nə? Deyim qiyməti Kərbəlayı. Gəl bir dənə göstərim buranı. Bax, bir dənə göstər, bax, qardaşım. Bax, yəni bölgə olmayıb da içində. Təmiz 96.5 kvadrat. Bax, kərpiclər qoyub ki, sahibi bölgə eləsin. Pul lazım olduğuna görə bölgə eləsin. Bax, hər otağa bölgə elədim, pəncərə düşür, qardaşım. Bax. Düz məktəblə də üzbəüzdür. Bax, gör hara baxırsan. Bax, bir dənə. Aşağını göstər, qardaşım. Buna bax, yola bax. Gör hara baxırsan, görsən. Gəl bura. Gəl bura. Bir dənə balkondan da göstərim. Qiyməti deyim elə balkonda. Çox özə qəşəng proyektdir. Kvadratı da nə böyük deyil, nə də balaca deyil. Bax, qardaşım. Ən gözəl, ən sevdiyim binalardan biri. Yəni, ən demək olar ki, bir nömrəli sevdiyim bina mən buradır, Xırdalanda. Bir kvadratı son qiymət. Yəni, ondan aşağı sahibi deyib ki, yəni verməyəcəm. Mənə 1400 manat dedi. Dedim, xahiş elədim ki, yəni gəlib keçəcəyəm. Elə 1300 manatdan paylaşaq. Yəni, aşağı yuxarı olmasın. Son qiymət 1300 manata, 96.5 kvadrat. Allah alanı da satan da xeyir versin inşallah. 114 əmlak olaraq hər birinizin xidmətindəyik. Siz də evlərinizi tez bir zamanda satmaq istər 114 əmlaka müraciət edə bilərsiniz. Allahın amanında olun.